Salam. Bu videoda sizlərə borcalı mahalı haqqında məlumatları çatdıracağam. İndi isə başlayaq. Qədim borcalı mahalı. Tarix boyu türklərin yurdu olmuşdur. Etimoloji araşdırmalara görə borcalı toponiminin böyrü və çala sözlərinin birləşməsindən əmələ gəldiyi ehtimal edilir. Mənası qurd oylağı deməkdir. Hal-hazırda Gürcüstanda yarım milyondan çox Azərbaycan türkləri yaşamaqdadır. 80%-i Borcalı mahalında məskunlaşmışdır. Geridə qalan hissəsi digər ərazilərdədir. Qədim Borcalı diyarı iki hissədən ibarət olmuşdur. Aran Borcalı və Dağ Borcalı. Aran Borcalı Gürcüstanın Ermənistanla və Azərbaycanla sərhədyanı ərazilərini əhatə edir. Dağ Borcalı isə Sovetlər Birliyi dövründə aparılmış mərhələli etnik təmizləmədən sonra Azərbaycanlı faktorunun tam aradan qalxması ilə əlaqədar olaraq Dağ Borcalı bir toponim olaraq yaddaşlardan silinmişdir. Hal-hazırda Dağ Borcalımız işğalçı Ermənistan dövlətinin ərazisindədir. Borcalı dedikdə yaddaşlarda daha çox Aran Borcalı canlanır. Digər videolarda Borcalının tarixi ilə bağlı ətraflı məlumatlar sizlərə çatdıracağım. Borcalı mahalı inzibati növbəyi nəzərdən, hazırda Rustavi şəhərdə daxil olmaqla 6 rayon Qardabani, Marnioli, Bolnisi, Dumanisi, Tetiskaro və Sabqa rayonlarını ehtiva edir. Bunların içində ən böyük və ən çox əhali sayına sahib olan Rustavi şəhəridir, 132 min nəfərdən ibarətdir. Digər rayonlar kimi Rustavi şəhərində adı gücləşdirilmişdir. Tarixi adı Bostan şəhər olmuşdur. Borcalıda olan kəndlərin sayı isə 348-dir. Borcalı eyni zamanda kənd təsərrüfatı bölgəsi kimi seçilir. Yerli əhali əsasən əkinçilik və mardarlıqla məşğul olmaqdadır. Yerli əhalinin dini inanclarını nəzər salarsaq, 98% İslam dininə etiqad etməkdədir. Təqribi hesablamalara görə isə 75%-dən daha çoxu Şiə təriqətinə, 25%-dən çoxu Sünni təriqətinə mənsubdurlar. Bundan başqa cüzi sayda Xristiyan pravoslavlara da rast gəlmək mümkündür. Bugünlük bu qədər. Növbəti videolarda görüşmək üzərə. Abunə olmağı və like atmağı unutmayın.